Türkiyədə terror səngimək bilmir. Hər gün qonşu ölkənin müxtəlif şəhərlərindən partlayış, yanğın, şəhid xəbərləri gəlir. PKK terror təşkilatının fəaliyyəti nəticəsində daha 4 polis əməkdaşı şəhid olub, silahlılar polis maşınını partladıblar. Hadisədən əvvəl bir qrup dəstə inşaatı davam etməkdə olan məktəbdə yanğın törədib. Bununla da Türkiyədə son 58 gündə 72 şəhid xəbəri var. İyulun 22-sindən bu günə qədər silahlı qüvvələr tərəfindən PKK-ya qarşı keçirilən əməliyyatlarda 965 terrorçu zərərsizləşdirilib, 28 terrorçu isə ələ keçirilib. Dünyaya xəbərçi ilə baxırsız, Şimali Afrika və Yaxın Şərqdən Avropaya axın edən mühacirlərin problemləri də onlarla birlikdə köç edir. Bu dəfə miqrantlar Macaristanın paytaxtı Budapeştdə çıxılmaz vəziyyətə qalıblar. Artıq bir həftədən çoxdur ki, Macar təhlükəsizlik qüvvələri mühacirlərin əksəriyyətini Almaniyaya buraxmır. Onlar hazırda Keleti dəmir yol stansiyasına toplaşıblar. Ötən gün bir qrup mühacir blokada vəziyyəti ilə əlaqədar etiraz aksiyası keçirib. Aksiya zamanı polislərlə fəallar arasında gərginlik yaşanır. Fəallar yerli cəmaatın onlara qarşı xoş münasibət bəslədiyini, lakin hökumətdən heç bir yardım görmədiklərini bildiriblər. Almaniyanın Xarici İşlər Naziri Frank-Walter Steinmeier-dən mühacirlərə xoş xəbər gəlib. Nazir bildirib ki, Almaniya hökuməti ilin axırına qədər 1,5 milyon mühacirə ölkədə sığınacaq verməyə planlaşdırır. Əlbəttə, Yordaniyadakı qaçqınların sayı da diqqətimizdən yayınmayıb. İlin axırına qədər ölkəmizə azı 800 min qaçqının gələcəyini gözləyirik. Bu olduqca böyük rəqəmdir. Yordaniyanın bu təcrübəyə yiyələnməsi uzun müddət çəkmişdi. Avstriya və İslandiya kimi ölkələrdə də mühacirlərin ölkəyə qəbul olması üçün bir qrup fəal tərəfindən petisiya kampaniyası başladılıb. İslandiyada fəallar hətta Facebook sosial şəbəkəsinin köməyi ilə 12 mindən çox insanın imzasını toplayıblar. Bu rəqəmin artacağı gözlənilir. Bəzi fəallar isə mühacirlərə hətta öz evlərində də sığınacaq verməyə hazır olduqlarını deyirlər.